Tovuzda yol qəzası baş verib. Hadisə rayonun Xatınlı kəndində qeydə alınıb. Hərəkətdə olan VAZ-2101 markalı mini maşını yol kənarında dayanan QAZ-51 markalı yük avtomobilinə çırpılıb. Qəza zamanı 2 nəfər xəsarət alaraq xəstəxanaya yerləşdirilib. Qeyd edək ki, QAZ-51 markalı avtomobil Azərışıq Açıq Səhmdar Cəmiyyətinə məxsusdur. Briqada ötən gün küləyin elektrik enerjisinə vurduğu fəsadları aradan qaldırmaq üçün ərazidə işləyirmiş. 3 gündür Fəaliyyəti təhlükəlidir. Bax, elə onu işləyirik biz də. Xət çəkir, gəldi, arxamdan gəlir. Xəsarət var idi maşın? Xəsarət yox. Nədir, bax, bunlar avariyə yandırır. Faktla bağlı araşdırma aparılır. Fuad Nazimoğlu, Aytən Sakit qızı, Elşad Cəfər, APA TV.